Milli Əlaqələndirmə Şurasının Ədliyyə və İqtisadiyyat Nazirliklərinin birgə təşkilatçılığı ilə dayanıqlı inkişaf üçün ədalətli, sülhsevər və açıq cəmiyyətləri təşviq etmək mövzusunda ictimai müzakirə keçirilib. Tədbirdə Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Milli Məclisin Ədliyyə və İqtisadiyyat Nazirliklərinin qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Mediasiya Şurasının BMT-nin ölkəmizdəki nümayəndəliyinin təmsilçiləri, hakimlər, vətəndaş cəmiyyəti institutları, sahibkarlar və media mənsubları iştirak ediblər. Açılış mərasimində Azərbaycan Respublikası Prezidenti Administrasiyasının qeyri-hökumət təşkilatları ilə İş və Kommunikasiya Şöbəsinin sektor müdürü Vüsal Quliyev, vətən müharibəsi iştirakçılarının bəziləri qeyri-hökumət təşkilatları yaradaraq onun statusundan istifadə etmək istədiyini bildirib. Ümumiyyətlə, dayanıqlı inkişaf məqsədlərinin, mən belə desək də, müəyyən fəaliyyət planlarına baxdım. Bizim qeyri-hökumət təşkilatlarının iştirakını o qədər də belə desək də, hansısa formada təsbit edildiyini görmədim. Əslində, əvvəlki illərdəki təcrübələrə baxsaq, yoxsulluğun azaldılması ilə bağlı dövlət proqramı, regionların sosial-iqtisadi inkişafı, eyni zamanda da gənclər, qadınlarla bağlı, sosial siyasətlə bağlı əksər dövlət proqramlarının, yol xəritələrinin əksəriyyətində partnyor qismində bilavasitə qeyri-hökumət təşkilatları təmsil olunurlar və onların adları orada qeyd olunur. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin icraçı direktoru Aygün Əliyeva isə bildirib ki, əsas planları dövlət, özəl və vətəndaş cəmiyyətlərinin əlaqələrini təşviq etməkdir. Daha sonra tədbir panel müzakirələrlə davam edib. Ədliyyə Nazirliyi İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitovanın moderatorluğu ilə keçən dayanıqlı inkişaf üçün sülhün və inklüziv cəmiyyətlərin təşviqi hamı üçün ədalət mühakiməsinə çıxış imkanının təmin edilməsidir. Adlı birinci paneldə dayanıqlı inkişaf məqsədinin icrası üçün dövlət vətəndaş cəmiyyəti tərəfdaşlığının, ayrı seçkiliyə yol verməyən qanunların və siyasətlərin təşviqi, bütün səviyyələrdə effektiv, məsuliyyətli və şəffaf təşkilatların yaradılması mövzusunda çıxışlar edilib. Nərmin Murad, Xəyal İskəndərov, APA TV.